Azerbaycan artık dünyaya öz pozitif mesajını verir. Belə bir büyük tedbirin Azerbaycan'da keçirilmesi, 140'dan artık ülkenin nümayəndəsinin burada iştirak etmesi bütün dünyaya Azerbaycan'ın sülh yaratma istiqamətində verdiği bir tövbədir. Mən düşünürəm ki, indiki dünyanın nə qədər çətin olduğunu, mürəkkəb olduğunu, gərginlikdə yaşadığını siz bildiyiniz üçün belə tədbirlərin əhəmiyyətinin nə qədər böyük olduğunu siz görürsünüz. Azərbaycan kiçik dövlət olsa da, münaqişə dövründə yaşasa da, belə tədbirlərdə həmişə fəal iştirak edib. Ümumiyyətlə, Azərbaycan həm siyasi sahədə, həm mədəni sahədə, həm idman sahəsində, həm iqtisadi, enerji, təhlükəsizlik və digər sahələrdə beynəlxalq əhəmiyyətli olan tədbirləri keçirir və bununla da beynəlxalq sülhün, davamlı inkişafın, təhlükəsizliyin təminatı üçün öz tövbəsini verir.